gözün aydın. Ana olacaqsan, ay səni şad xəbər olasan. At bundan gözəl xəbər olar. Sən niyə ağlayırsan? Aa! As dəli olmusan? Hamiləlik nə vaxtdan pis xəbər olub? Fiquran pozulacaq? Ha, bunun dərdinə bax. As tək elə bütün qadınlar, bütün qızlar hamilə olsunlar. Hə, nə olar, sonra düzəldərsən də bədənini. As bax da mənə. Hamiləlikdə nə olsun ki, qadınların bədəni pozulur, sonra özlərinə çəki düzən verirlər, gözəl olurlar. Sən narahat olma. Can, təbrik edirəm səni, ağlama. Gəlib sənə baş çəkəcəm, ağlama. Xeyr olsun, xoş gördük sizi, əziz qadınlar. Ana olmağın astanasında olan gözəl gəlinlərimiz, gözəl xanımlar. Hər birinizi ekran qarşısına dəvət edirəm. Baxdıqca baxılan ATV kanalında yenə də biz siz qadınlara görə efirdəyik. Öz vaxtımızda, öz vədəmizdə gecikmədən, sizi gözlətmədən gəldik ki, sizin vaxtınız, sizin proqramınız başlasın. Hər zamanki kimi bizim devizimizə çevrilmiş bu sözü deyəcəm. Bütün işləri bir kənara qoyursunuz, bizim vaxt başladı. Bir fincan çay süzüb qohumda, tanışda, rəfiqələrinizdə əgər hamilə olan bu gözəl hissi yaşayanlar varsa və yaxud da yenicə evlad dünyaya gətirən xanımlar varsa onlara da zəng edin, deyin ki, sizin üçün çox dəyərli, gözəl məsləhətlər olacaq bugün. Biz başlayaq və bugün də hər zamanki kimi əli dolu gəlmişik, qonaqlı qaralıyıq. Qarşınızda bizdən öyrənəcəyiniz çox şeylər var. Məsləhətlərimizi bərabər bölüşəcəyik. Bu Vüsalə Əlizadə Instagram səhifəsində də hal-hazırda paylaşdım. Əgər suallarınız varsa bugün burada olacaq qonaqlarımıza və şəxsən elə mənim özümə də buyurub yaza bilərsiniz. Biz də çox böyük məmuniyyətlə cavablandıracaq bütün suallarınızı. Və başlayıram qardirobot. Çünki orada bugün əməlli başlı iş gedəcək və o işi birinci təqdim etmək lazımdır ki, işimiz başlasın. Şəlalə canım, mənim xoş gəlmişsən. Bizim gözəl modelyerimiz Şəlalə Maksov qonağımdır. Mənim canım, çox dəyər verdiyim gözəl bir xanım. Əlləri qızıl, maşallah, maşallah. Həm də ki, ATV kanalını deyərdim ki, ulduz simalarından olub artıq Şəlalə. Demək olar ki, hər dəfə onu görürsünüz və gözəl düzətdiyi əl işlərindən də xəbərdarsınız. Bugün bizim üçün Şəlalə neyinəyəcək? Buyurək. Neyinəyəcəm? Əvvəldən onu demək istəyərdim ki, birlişin sualına uyğun bir qeym hazırlamaq istəyərdim. Çünki biz elə bir yaralı yerə toxunmuşuq ki, xanımlarımızın, təbii ki, o hamilə olan xanımlarımız ilk növbədə hansısa bir ziyafət yerinə gedərkən qeym seçməyində çox çətin fikirlərdə qalırlar ki, nə qeyinim ki, həm gözəl görsənim, həm figuram görsənsin. O yüzdən belə bir qeym hazırlamaq istəyərdim. Əslində deyim də, Allah da olmayanlara qismət etsin, nəsib etsin. Hamımızın başına gəlib bu hissi yaşayanların və inşallah sən də qismət olsun. Və nəyi söyləmək istəyirəm? Mən şəxsən özümdən belə götürürəm ki, o dönəmdə fikirləşirsən ki, orada hamı gözəl olacaq, inci olacaq, hər kəs baxımlı olacaq. Və səni əvvəllər görüblər, hə, hər zaman baxımlı, gözəl bədən quruluşunda. İndi elə bir qeym qeyməlisən ki, həm gözəl görünəsən, həm də ört bastır edəsən. Amma mən heç vaxt bunun sıxıntısını çəkmədim. Çünki o his elə bir hissdir ki, insan o formada görünməkdən belə qürur duyur. Valla, mən də heç belə xanımlarımıza burdan tövsiyə edərim ki, o elə bir gözəl hissdir ki, onu heç gizlətməyinə dəyməz. Ört bastır etməyinə dəyməz. Belə düşünürəm ki, o daha gözəl qeyimdə daha gözəl görsənmək mümkündür. O yüzdən fikirləşdim ki, baxın, belə bir ətəkdən gözəl bir ziyafət qeymi hazırlayacam və bir də ki, buna uyğun rəngdə bir sirli parçadan bunları qatıb gözəl bir ziyafət qeymi. Biz ümumi qeym hazırlayacaq, yoxsa təkcə ətək hazırlayacaq? Yox, bu ətəkdən ümumi qeym hazırlayacaq. Nə gözəl, çox təşəkkürlər. Şəlalə neyinəyəcək burada, nə xariqələr yaradacaqsa, onu verilişimizin irəliyən dəqiqələrində davamlı olaraq diqqətinizə çatdıracaq. Əziz xanımlarımız, əgər bu durumdasınızsa, bu gözəl hissləri yaşayırsınızsa və bu müqəddəs günlər yaşayırıq, ola bilər ki, axşam bir iftara dəvətli siz əzizlərinizlə, ailənizlə bir qonaq gedəcəksiniz və yaxud da bir toy şənliyində, hansısa bir gəzməkdəsiniz, onda düşünürsünüz, nə qeyinim? Gözünüz, bax o iki gözünüz olsun Şəlalənin əlləri. Buyur əzim, sən işinə başla. Və mətbəxə yollanmaq istəyirəm. Mətbəximizdə aşbazımız var, Ağa Natiq bəy. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz. Allah da
Mikrofon, siz bayaqdan danışırsınız, sən demək mikrofon yox imiş. İndi bir də danışın. Təşəkkür edirəm, çox sağ olun, xoş gününüz olsun. Mən də bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bugün hazırlayacağım təamlar, biri salat olacaq, İspan salatı, biri də Fransa mətbəxinə aid bir yemək olacaq. Dekana salatımızın adı. Bəh, bəh, bəh. Bəs burada mən düyü görürəm, mən fikirləşdim plov olacaq. Yox, yox, düyü. Düyü salatımıza lazım. Yox, bələ bu yeməyə gedəcək, Allah qorusun. İsti yeməkdir bu. Bəli, bunun elə bir ki, toğ ətindən, toğ göbələyini qaymaqlı sosla düyünün üstündə verəcək. Belə deyək, qarnır kimi düyünü bugün düyüdən istifadə edəcək. Aha, çox gözəl. Əslində deyim ki, mənə ət olmaz bu müddətdə yemək deyə, mən toyuq yeyirəm deyə. Buna diqqətimi daha çox ayıracam ki, toyuğu yeməyi daha yaxşı eləyəsiniz. Belə dadlı olsun ki, mən ondan dadım. Və buradan özümü tutaram hamilə xanımlarımıza. Əslində, məcburuq mətbəximiz olduğu üçün bunu götürək. Sizi də ekran qarşısına dəvət etmişəm. Biraz da belə sıxıntım yarandı, boynumuzun borcudur. Halallıq almaq, üzr istəyirik sizdən ki, əgər baxıb kimlərinsə iştahı keçəcəksə, bir yazmağa dəyər, mən şəxsən ATV kanalına sizə pay göndərəcəm, amma çatdığı qədər. İndi hamınız yazmayın, ne mənə? Şərsiz soru qalar hamı mənim üstümdə. İnşallah Allah ruzu yetirsin onlar da. Təki, amin. Diqqətiniz burada olsun. Ümid edirəm ki, çətin bir şey olmayacaq. Hal-hazırda ustamız başa salacaq şərtləri neyinəyəcək ki, bəlkə elə özünüz evdə olan ərzaqlardan hazırlaya bilirsiniz. Buyurun usta. Mən o xanımları nəzərə almışam. İstifadə edəcəyimiz ərzaqlar hamısı... Yəni, gündəlik istifadə etdiyimiz ərzaqlar, çətinliyində taxılacaq bir şey yoxdur. Zeytündür, pomidor xiyardır, ətdir, malatican ətidir, yəni yumuşaq ətdir, tez pişən ət. Burada da göbələkdir, filədir, düyüdür, çəkilmiş soğandır, qaymaqdır, yağdır, zeytun yağıdır, limon suyudur. Yəni, hamısı... Quş südü can dərmanı, hər şey var burada. Əlimizin altında olanlardandır. Təbii ki, özə xeyirli tərəvəzlərdir ən azından. Toyuq əti də ağır deyil və can əti də təbii ki, həm ləzzətli, həm də sağlamdır. Həm də kalorisiz bir təamlar hazır. Təbii ki, yəni yağdan, pidən uzaqıq. İşinizdə başlayın usta, mən yaxınlaşacağım sizə və prosesi başa salacaq, nəyinə getdik. Və qonaq otağına qonaqlarımı dəvət etmək istəyirəm. Hal-hazırda... Qonaq otağında maraqlı söhbətimiz başlayacaq. Nəyi necə edək, necə özümüzü hazırlayaq bu duruma, nədən başlayaq, sonraki vəziyyətimizi necə tarazlayaq, bütün bu prosesdən əslində keçmiş dövrlərdə bəlkə də sıxılıb müraciət etmədiyimiz bir yönümüz var idi, amma indi artıq insanlar üçün çox müasirləşib bu üsul, yəni psixoloqlara müraciət. Və bura dəvət edəcəyim psixoloq xanımımız gənc gözəl bir xanımdır, amma işləri ilə uğur qazanmış xanımdır. Sona xanım Quliyevanı dəvət etmək istəyirəm. Ümumrusiya üzrə Psixoterapiya Liqasının üzvü Sona xanım gəlib. Xoş gəlmişsiniz Sona xanım. Suallarımızı cavablandıracaqsınız. Siz burada görməyimə çox şadam. Və növbəti qonaqlarımı da dəvət edim ki, mövzumuza bərabər başlayaq. Hal-hazırda studiyamıza gələcək qonağımız hamiləliyin sağ əlidir, deyərdim. Hamilə xanımların sağ əlidir və onlarla bərabər o həyəcanı keçirən, o stresi yaşayan, onlar üçün narahat olan, özü qədər, öz sağlamlığı qədər narahat olan ginekoloqlarımızdan biri. Ginekoloq Gülzar Qasımova. Xoş gəlmişsiniz Gülzar xanım. Buyurun, sizə görməyimizə çox şadıq. Ehtiyatlı olun. Çox təşəkkür edirəm. Buyurun, siz də əyləşin istədiyiniz yerdə. Və növbəti qonağımız da var. Hə, bunu bu qonağımızla dəvət etmək istəyirəm. Çünki hal-hazırda, bax, həkimlərimiz, psixoloqlarımız məsləhət verdilər. Amma sonra nəyi necə eləyək ki, mən bayaq danışdığım rəfiqəm kimi ağlamayaq, stresə düşməyək. Yəni ki, bədən formama necə qayıdım, necə sağlam olum və yaxud da sağlam hamiləliyi necə keçirim ki, artıq kilo almayım. Onun üçün bura dəvət edəcəyim xanım Günel Rəhimlidir. Pilates ustasıdır, Pilates mütəxəssisi, məşqçi. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Siz də ürəyiniz harada istəyirsə, rahat. Siz görməyimizə də çox şadıq və bugün sizə də çox ehtiyacımız var. Çox sağ olun. Mən də çox şadam bugün bura dəvət aldığımdan. Təşəkkür edin. Davam edək. Hal-hazırda dəvət edəcəyim xanımı isə çox istəyirəm.
Çoxdan çox istəyirəm, bəlkə bir neçə il deyim sizə. Təxmini deyəcəm, haradasa 17-18 ildir biz tanışıq. Bəlkə də özünün yadından çıxıb artıq. Amma onu ona görə çox istəyirəm ki, o həm gözəl sənət xanımıdır, həm gözəl anadır və dünyaya evlad gətirməkdən heç də qorxmayan, çəkinməyən, ay sənətimdə geri düşərəm, ay bədən formam pozular. Yox, mən istəyirəm, ailəmdə çox uşaq olsun, uşaqları sevirəm deyib, əsl ana fədakarlığı edir. Aygünü dəvət edəcəm bura. Aygün Mahmudova, müğənnimiz çox gözəl xanım. Buyur, Aycan. Gəl, xoş gəlmişsən. Canım mərim, buyur. Əyləş. Həqiqətən, mən səni bəlkə bir il yarım olar görmüşəm. Çox qalım. Onda üçüncü evladın dünyaya gəlməmişdə, amma hazırlıq var idi. Necəsiz? Sən olun. Hamınız birdən. Mən də əyləşim, rahat olaq. Başlayaq bizim psixologumuzdan. Birinci siz dəvət eləmişəm deyə, ayrı seçkini salmıyım. Və mikrofon, kimin mikrofonu yoxdur? Aygün, sənin mikrofonu yoxdur əzim, o mikrofon sənin üçün qoyulub. Və psixologumuzdan, Sonar xanımdan başlamaq istəyirəm. Çünki mən dediyim, proqramımızın əvvəlində də əslində belə bir səhnəcik biz hər zaman formalaşdırırıq, verilişimizin formatına uyğun. Və bu dəfə də bir xanımın stresindən, həyəcanından bölüşdük ki, güyamış ki, yəni o artıq hamiləliyini bilir və qorxuya düşür. Yəni hər zaman diqqətdə olan, özünə baxan, baxımlı bir xanım. Düşünür ki, yəni ana olacaq və hər şey qarışacaq bir-birinə. Təbii ki, bütün orqanizm pozulur, bütün orqanizm dəyişir, ana olmaq tədarikündə, yəni o müddətdə. Amma həm sevinirsən, həm də stres keçirirsən. Hamımız da olub bu, deməyək ki, olmayıb, kimin evladı varsa. Və ona görə Sona xanım başlayaq sizdən ki, ilk ana olacağını bilən xanımlara nə etmək lazımdır, nə məsləhət görmək lazımdır? Təbii ki, o ginekologdan başlayır, çünki ilk dəfə onu görür, onunla söhbətə başlayır. Amma sonrasını heç olmasa özünüz bir dəstək şəklində verilişimizə başlıq verək. Belə deyək, əslində hamilə olmamışdan qabaq psixolog yanına müraciət olunsa, hazırlıq devri deyək. Əslində hazırlıq devri olsa, ana o anı gözəl qarşılayaq. Mən artıq hamilə olmağa hazırlaşıram, ana olmaq istəyirəm və ondan ötürü müraciət edirlər və özlərini hazırlayırlar, belə deyək, psixoloji olaraq. Amma hazırlanmadığı zaman təbii ki... Yəni, bəbəşimiz xəbərsiz gəlib. Bəli, xəbərsiz onunla qarşılaşdığımız zaman çox böyük bir stres yaşayırıq. Sevinclə bərabər sanki insana bir təlaş bürüyür. Necə olacaq, kilo alacam və yaxud da hansısa bir kənardan baxa, həyat yoldaşım tərəfindən diqqət azalacaq. Xanımlarımız nə yaralı yeri? Bəli, həddindən çox diqqət azalmada gedir. Bəli, bəli. Mən belə deyərdim, əslində hamilə xanımlarımıza yox, onların həyat yoldaşlarına müraciət eləmək istəyərdim ki, biraz diqqəti iki qat artıq olsun. Elə bacı, elə, bu efir bu da, sən deyinən. Əslində iki qat daha artıq olmalıdır diqqət ki, çünki biraz kənara çəkildikləri zaman kilo alır xanım və kilo aldığı zaman çox böyük bir stres yaşayır. Stres yaşayan bir xanıma da nə lazımdır? Diqqət, sevgi. Çox təəssüf ki, bizim kişilərimiz bunu əsirgəyirlər xanımlarından. Hə, bax, kişiləri danlamağa başlasaq, dedim mən oradan deyəcəklər ki, yenə kişiləri yığıb sürüyürsün. Yox, əstəğfurullah, məqsədimiz, fikrimiz bu deyil təbii ki. Diqqət qarğı göstərən bəylərimiz də var, amma bu təkcə deyərdim ki, ən çox bizim ölkədədir ki, bəlkə fikirləşirlər ki, adı bir şeydir da anı olmaq, nə var ki, nə nazımla mı oynayım ki? Amma əslində xarici ölkələrin çoxunda mən bunu soruşmuşam dostlarımdan, rəfiqələrimdən. Görürəm ki, heç analıq müddətdə deyil, ayrı vaxtda da olsa xanımların nazıyla oynayırlar. Amma analıq müddətdə daha çox diqqət göstərilir. Bu da ondan irəli gəlir ki, xanım adi vaxtda bəlkə də bunu normal qəbul edər. İşi var, yorğundur, işdən gəlib, bütün günü beyni yüklüdür filan, amma hamiləlik dönəmində bunu qəbul edə bilmir xanım. Çünki hormonları dəyişir, bütün bədən dəyişir və onu da ginekologumuzdan öyrənəcəyik. Buyurun. Hamilə qalandan sonra, yəni hamilə qadın orqanizmində dəyişikliklər baş verir. Hormonlar dəyişir, ona görə hamilələrin çoxusu, həkimə müraciət edən hamilələrin çoxusu kilo almaqdan qorxurlar. Halbuki təbii prosesdir, hamiləlik dövründə təbii ki, kilo artımı olacaq. Çünki həm öz sağlamlığı üçün, həm dölün sağlamlığı üçün hamilə qadın normal qidalanmalıdır. Gün ərzində 6-7 dəfə qida qəbul olmalıdır. Mayı yetərli qədər qəbul eləməlidir ki, həm öz sağlamlığını qorusun, həm döl normal inkişaf eləsin. Ona görə aydın məsələ kilo artımı olacaq. Sadəcə ondan narahat olmaq lazım deyil, çünki doğuşdan sonra, laktasiya dövründən sonra o kilonu atacaq.
Onun üçün də fitnesə də getmək olar, aerobikaya, pilatesə. Sadəcə təbii doğuşdan sonra 2-3 ay sonra getmək olar. Keseri əməliyyatdan sonra isə 6-8 ay. Aydan sonra getmək olar. Suallarım olacaq sizə. Əsas da istəyirəm ki, hazırlaşasınız o suallarıma ki, məsələn, siz dediniz, əslində qidalanmaq vacibdir. Təbii ki, hamilə xanımlar bu mümkünsüzdür ki, qidalanmasın, nəysə öz dölünü qidalandırmasın. Amma eyni zamanda da mən bir şey sevmirəm. Bizim bu adət-ənənəmiz, qədimdən qalma belə analarımızın, nənələrimizin bir deyimi var. Hamilə sən iki boş qab ye. Əvvəl bir yeyirdin, indi üç ye. Yox, hamilə qadın tez 7 dəfə, amma az-az, tez-tez. İki canlısan, abala, ikisin ye, beşin ye. O düzgün deyil əslində. Sizin birazdan danışdıracaq, mikrofondan əsas problem var, səsiniz aydın gəlmir. Ona görə biz, balaca rahatlayaq yerini. Aygünlə davam edək söhbətimizə. Aygün, bax bu problemlərdən deyim, bu sevinc anlardan deyim, sən də yaşamısan və başına gəlib. Nə necədir, nə necə oldu? Ümumiyyətlə, birincidən başlayaq ki, birinci biləndə. Çəkindin mi ki, hə, mən sənət adamıyam, hamı mən tanıyır və Aygünün onda daha çox gündəmdə olan vaxtıydı. Heç sıxıldın mı, həyəcan keçirdin mi ki, nə olacaq, necə olacaq, geri düşəcəm filan? Çox sağ ol, Musəli. Öncə tamaşaçılar salamlayıram, xanımlarımız və səni çox darıxmışdım səndən ötürü. Gəlmək, xoş gəlmək. Çox xoş oldu gəlmək və çox, necə deyərlər, çətin bir şeydir, mövzudur. Yəni ki, qadın üçün çətin mövzudur. Ona görə ki, evlatları dünyaya gətirməkdən yox, kilolara görə çətindir. Kilolar elə insan var ki, onun metabolizmasını işləməyinin asılıdır. O insanda artıq çəki demək olar ki, olmur. Və yaxud da rahat itirir artıq çəksin. Və rahat itirir. Və şəxsən mənim iki uşaqda belə məsələn çox çəki almamışdım. Üçüncüdə mən çox çəki aldım. Amma İndi hal-hazırda çəkilərimi vermişəm mən. Mən bir ildə demək olar ki, televiziyaya çıxmıram. Çünki ona görə ki, artıq 16 kilo kökəlmişdim mən. Amma indi şükür, idmana gedirəm və idmana getdiyimə görə də çəkilərimi vermişəm. Və belə fikirləşirəm ki, əgər 3 aylığından, 4 aylığından getsəydim, daha tez olardı bu. Mənim məsələn, mən idmansız mümkün deyil. Yemək yeməsəm də, yəni çox qidalanmasam da, məndən çəki getmir. Mənə mütləq idman lazımdır. Amma bəs idmanı dayandırsan necə? Yeni çəkilərin qayıdırmı? Çünki xanımların çox bundan şikayət edir, hətta bəylərdə. İdmanı dayandırsan deyəndə, idmana başlayana sonra mən heç dayandırmaram, belə fikirləşirəm. Çünki biz siz necə, artıq insanın özü tələb eləyir. Məsələn, bir gün mən idmanı eləməyəndə artıq elə bilirəm ki, nəsə sıxılıram. Kənan əvvəllər, məsələn, mən ona deyirdim ki, hər gün məşq olar, hər gün məşqə gedirsən. Yəni, bu qədər bir gündə deyincək. İndi baxıram ki, özüm də o vəziyyətdəyəm. Amma bir də bir şey də deyim ki, mən o dediyiniz dövrdə, yəni düzdür, biraz açıq səslənir o hamiləlik sözü. Yəni, mən özür istəyirəm bizim böyüklərimizi. Nəsə, dilimə biraz almağa utanıram. Bax, o dövrdə mən o qədər ağrıqlayıram ki, 20 kilo çəkimi itirirəm. Çox maraqlıdır. Və o vəziyyətdə mən o qədər sevinirəm. Sizə deyim ki, bəzi qadınlar deyir ki, mən yox, tam əksinə sevinirəm. Üzr istəyirəm, ona görə də mən 3 övlad dünyaya gətirmişəm və zövq ala ala. Deməli, sirri budur. Mən çox xoşuma gəlib ki, mən zəif, ağrıq olurum və özümü o qədər bəyənirəm. Mən də uşaq dünyaya gələnə sonra süd vermə laktasiya dövrü ki, başlayır süd vermə. Maşallah, hamısında adı ilə bilir. Profesional anaya çevrilib terminlərlə artıq. Mən çünki oxuyuram, ona görə hamısının ətraflı məlumatım var və öz orqanizmamda çox gözəl tanıyıram. Nə gözəl, insan bədə Zəif də qidalansam, güclü mənim o çəkimi alacam, yəni artacam. Çünki bilirsiniz niyə? O dövrdə ki, deyirəm, mən arıqlayıram, uşaq dünyaya gələndən sonra mən elə bir il ac canavar kimi elə bil özümü hiss eləyirəm ki, bir il mən necə yaşayır, yəni o acılıq mənə başlayır gəlməyə. Baxın, Aygün o arıqlığını, sonraki köklüyünü nəyə bağlayacaq, hansı sirlərini açıqlayacaq, laktasiya dövrünü, yəni ananın süd vermə dövrünü, evladını qidalandırma dövrünü necə keçiribsə, bax, onları danışacaq, amma reklamlardan sonra, gözlüyün reklamlardan sonra mütləq deyəcəyik.
reklamlarımız bitdi. Qadına görə davam edir və qadınların sözü söhbəti bitmir təbii ki. Ona görə də istəyirik ki, söhbətimizə elə siz də qatılasınız xanımlarımız. Çünki söz vermişdim ki, Aygün sirlərindən danışacaq bizə. Bayaqdan bizim üçün nəql eləyir ki, nəyi necə edirəm, nə necə olur. Aygün, bir balaca xanımlarımıza da məsləhət verək ki, bax məsələn, dedin hamiləlik müddətində mən aralayıram, çox çək atıram. Amma uşaq dünyaya gələndən sonra laktasiya dövründə, süd vermə dövründə kökəlmə gedir və hansı ki, o problemləri insanlar əvvəl yaşayırlar, səndə sonra olur ürək bulanma filan. Bax, nədən irəli gəlir olar, bilirsən mi de? Məndə sonradan olur və çox gözəl, bayaq eşitdim dedi ki, 2-3 aydan, ginekologumuzdur, 3 ayından sonra idmana başlansa, heç vaxtı çəki almaz qadını, doğrudan da elədi. Əslində, bunu qeyd edim, azad doğuş edən xanımlarımıza məsləhət gördük bunu. Keysəriyyə yolu, təbii yolu, keysəriyyə yolu ilə evlat dünyaya gətirmiş xanımları isə 6-8 ay. Yəni, əgər siz keysəriyyə olmuşsunuzsa, bizə qulaq asıb, sabah gedərsiniz idmana, bir şey olar, yox, biz cavab edəyim. Özümü qoydum sözə, ona görə, yəni özümə çəkdim məsələ. 3 ayından, məsələn, mən artıq 1 il, 1 ildən sonra düşmüşəm üstünə. Yəni, təbii ki, buna görə də mən bilirdim ki, çəki alacam. Çünki mən uşaqlarımı belə şey çıxmasın, mən heç kəs baxmır mən uşaqlarıma. Yəni, xüsusi bir baxıcım yoxdur. Mən özüm baxıram və ona görə də sənətdən bir müddət də aralanmışdım və bununla da fəxr edirəm, deyirəm sizə. Çox qədər, alqışlanmalı xanımsam. Müasib dövr üçün alqışlanmalı xanımsam. Necə deyim, fəxr eləyirəm, deyərəm ki, övladlarıma baxanda sevinirəm ki, onlar mənim balalarımdır. Yəni, belə, hamısı boş şeydir, çəki almaq, çəki itirmək və bəzi qadınları da görürəm. Sən bayaq telefonla danışanda elə bil o mövzuya gözəl toxundun ki, figuram pozulacaq. Söylü çüşdü yadım, ha, figurayı pozular, ha? İnanın ki, üzr istirəmi, bəlkə də sözüm pis çıxar. Elə qadınlara mən biraz ana kimi baxa bilmirəm. Yəni, mən biriz, məndən quraldım. Bilsiz nəyə? Çünki ana olmaq nə deməkdir? Və hər şeyi qurban verirsən. Hər şeyini qurban verirsən. Onu hiss eləməlisən. Mən övladlarımla, necə deyim, nəfəs alıram. Onları dünyaya gətirdiyim dövrlərdə də mən bilirdim çəki alacaq. Və mən o boyda çıxmasın, yəni reklamından qırağda qaldım ki, mənim nə boyda səhnədə mənim işlərim var idi, tamaşaçım var idi. Hələ də o insanlar durur, yəni sevənlərim var. Bilirlər ki, hər gün ara vermişdik övladlarına görə. Şükür ki, normaldır indi, yəni böyüyüblər, düzdür, qızım biraz balacadır. Ancaq yenə də deyirəm, fəxr edicidir. Narahatçılığa dəyməz, bəli, çünki fəxr edici, gözəl bir məqam yaşamısan. Ən əsasda nəyə söyləmək istəyirəm? İnsanlar var ki, onlar illərlə, yəni hətta 10 il, 15 il belə efir məkanında olmasa, göz önündə olmasa, o insanları küçədə, bir məkanda, haradasa məclisdə görəndə, hətta ay deyil də belə efirdə görəndə ona həsədlə baxırlar. Çünki o insan özünü tanıdı, təsdiqləyə bilir. Sən deməz o insanlardan, sən ona görə heç üzülməyə dəyməz. Oldu o dövrdə. Arıqlayan uşaq dünyaya gələn sonra çəki artdı. Xanımlarımıza məsləhəti buna görürəm ki, yəni özümdən görürəm bunu. Mənim metabolizmam belə işləyir. Doğumdan sonra mütləq məndə çəki alacam. Bu çəkini almamaqdan ötürü, dediyimiz kimi, 3 ayından, 4 ayından başlayıb idmanla məşğul olmaq lazım. Yəni, çalışıb vaxt ayırmaq lazım. Mənim indi vaxtım olmadığına görə mən ayıra bilmədim uşaqlarım. Birinci uşaq olsaydı, bəlkə də belə olmayacaqdı. Amma indi yenə başlamışam. Mən belə düşünürəm ki, 2 aya inşallah, haradasa 5 kilo gedib, 2 aya inşallah 5 kilomu da versəm, yəni, biraz da efir də bilirsiniz ki, adamı kilolu göstərir. Yəni, normaya düşəcəm. Biz davam eləyək söhbətimizə. Əsas elə idmandan söz düşmüşkən istəyirəm Günəy xanıma müraciət eləyəm. Mütəxəssisimiz buradadır çünki söyləmişdim və Aygün çox gözəl bir məqama toxundu. Əslində, sevdiyim tərəfi idi. Çünki mən sual hazırlayırdım, ünvanlayım ona ki, Aygün, məsələn, mən bilirəm, özüm belə işimi necə qururamsa və evladımın sən söylədiyin kimi gülüşündə, danışığında, hansısa sözü ilk dəfə deyəndə onun yanında olmaqdan qurur duyuram. Çünki ana üçün ən gözəl hissdir bu ki, o ilk dəfə o söz deyəndə mən eşidim. İlk dəfə ağlamağın, gülməyin və yaxud ağlamağın deyək ki, anadan olan kimi osta ağlayır. Və yaxud da hansısa dediyi kəlməni, sözü bu ana üçün çox gözəl birisidir. Hansısa baxıcıya verilən uşaqların çox az yaşından mən bunu sevmirəm, qəbul etmirəm. Ona görə də Aygün dedi ki, idman filan çoxlarımız fikirləşəcəksiniz indi ki, necə vaxt tapaq? Xüsusilə də 3 evladı var Aygün xanımın. Və vaxt tapmıram, idmana getmirəm deyib bəhanə edən xanımlar. Günəy xanım buradadır, idmanı evinizə gətirmişik. Buyurun Günəy xanım. İdmanla məşğul etmək fikrimiz varsa əgər bədənimizi insan bir şeyi istəsin. Stres yaşamağımıza lazım deyil ki, stres yaşayaq. Çünki analıq biz qadınlara verilmiş ən gözəl duyğudur.
Bu, bədənimizi formaya salmaq bizim əlimizdədir. Əgər istəyiriksə, onu tez bir zamanda formaya sala bilərik. Yetər ki, biraz nəfsimizə hakim olaq və düzgün qidalanmamıza diqqət edək. Uşaqlarımızla zaman keçirək ki, çox gözəl, yəni ki, bunun üçün bir fitness sala getməyə gərək yoxdur. Nə gözəl. Artıq... Demək, Günə xanım, sizi dəvət edəcəm bura, artıq sizin üçün məkan hazırlamışım. Bəli. Və hamiləlik zamanı üçün deyil, daha doğrusu hamiləlikdən sonra yox, hamiləlik dönəmi üçün sizdən bir hamiləlik dönəmi üçün məşq istəyəcək. Əslində, xarici kanallarda da bilirsiniz, izləyirik hər birimiz. YouTube vasitəsilə təbii ki, var bütün bu müalicə üsulları, idman üsulları xanımlarımız izləyirlər. Amma niyə də bizim özümüzün adət-ənənəmizə uyğun, bizə sağlam şəkildə təqdim olunan və bizim qadınların bədən quruluşuna uyğun öz mütəxəssislərimiz göstərdikləri kimi formalaşaq və onlardan dərs alaq. Ona görə də, baxın, çox əslində deyirlər ki, hamiləliyə çox gözəl şərait yaradır öncə idman etmək. Öncə idman, çünki rahat doğuş baş verir bütün bunlar. Öncəliklə doğru nəfəs almaq. Doğru nəfəs hər şeyin başlanğıcıdır. Buradan doğru nəfəs almağı öncə örgədirəm. Nəfəs aldıq buradan. Və üzr istəyirəm, bir kəlmə deyəcəm, neçə aylıq məsələn? 3 aydan etibarən, hamiləlik dövründə 3 aydan etibarən, əgər hamiləliyimiz tam sağlamdırsa, ginekoloqdan tam sağlamlıq kağızı alırıqsa ki, ginekoloq buna icazə verir, biz artıq 3 ayından etibarən hamiləliyə tam başlaya bilərik. Qarın kaslarımızı, qarın əzərlərimizi işlətmədən həm doğum rahat keçir pilateslə məşğul olduğumuz zaman, həm daha... Uşaqda da beyin daxili təzik, oksigen normal getdiyindən, doğru getdiyindən, bəli, qan dövranı gözəl işlədiyindən uşağın da əhval ruhiyyəsi çox gözəl olur. Ana da özünü pozitiv hiss edir və hər şeyin sağlamlığı öncə pozitiv hiss etmədir. Təbii ki, o yorğunluqdan, o susqunluqdan, bütün günü yatmaqdan canı qutaracaq. Bizə negativ hər nə varsa, negativ enerjiləri bədənimizdən atırıq. Doğru nəfəslə, oksigenlə bədənimizə doğru axan o rahatlığı hiss edirik. Təbii ki, bu müəyyən bir zamandan sonra olur. Yəni, ilk dəfə burada girib, indi hal-hazırda ana olmağa hazırlaşan xanımlar varsa, kiçik bir dönəmdə bunu mənlə bərabər edə bilərlər. Aha, onda hazırlaşaq, yerinizi rahatlayın, qəşəng-qəşəng. Buradan nəfəsi burnumuzdan alırıq. Nəfəs verərkən dizimizə tərəf yönəlirik. Burada nəfəs alırıq, veririk. Körpəni də hiss edirik, körpəni rahatladığını hiss edirik. Nəfəs aldıq, nəfəs verərkən yavaş-yavaş. Amma qarın əzərlərinə yük vermirik, yəni ağırlıq vermirik. Yox, qarın əzərlərinə güc vermirik. Qarın əzərlər bura rahatça yerləşir. Buradan sonra, təbii ki, zamanımız az olduğundan çox qısa-qısa göstərəcəm. Bu şəkildə ayağımızı açırıq, aça bildiyimiz qədər. Nəfəs alırıq. Burada barmaq uçlarımızı çəkirik özümüzə, nəfəs verərkən uzadırıq. Nəfəs alırıq, çəkirik, nəfəs verərkən uzadırıq. Bu hərəkət çox dəyərli. Ayaq arxası gərginliyi aradan qaldırır. Tam boynumuza qədər bu hərəkət bizi rahatladır. Nə gözəl, əzərlər hamısı işləyir bu hərəkətdə. Buradan nəfəs alırıq. Nəfəs verərkən zorlanmadan, əgər əvvəldən idmanla məşğul olmuşuqsa, təbii ki, bu daha çox gedəcək. Yeni başlamışıqsa, bu biraz daha az gedə bilər. Narahat olmuruq, zamanla gedəcək. Gedə bildiyimiz qədər ağrını hiss edirik və orada qalırıq. Zədələnmədən, zorlanmadan yavaş-yavaş gedirik. Yəni, özümüzü məcbur etmirik. Bəli, özümüzü məcbur etmirik. Nəfəs aldıq. Nəfəs verərkən buradan yavaşca digər tərəfə. Eləmək olar. Bu çəkildə gedirik. Bu aralarda nəfəs alıb verməyi ehmal etmirik. Nəfəsin burada rolu böyükdür. Nəfəslə bədənimiz açılır, nəfəslə rahatlayır. Nəfəs aldıq, digər ayağımızla bu şəkildə gedirik. Mən qısa-qısa göstərirəm. Eyni ayaqda açırıq, sonra iki ayağı açırıq bu şəkildə. İki ayağı açdıq. Bu hərəkətlər təbii ki, doğumu da çox rahatlaşdırır. Nəfəs aldıq, verdik. Nəfəs aldıq, verdik. Burada dik durmağa. İlk öncə bu duruş olacaq. Bunu yavaş-yavaş düzəltməyə çalışırıq. Çiyinlər arxaya, qış qəfəsi önə, bəli. Buradan qolları açırıq, nəfəs aldıq. Nəfəs verərkən yavaşca dönürük. Nəfəs alırıq ortada. Nəfəs verərkən yavaşca dönürük. Nəfəs aldıq. Burada duruş. Çox önəmli, duruşu düzəldirik. Buradan ortada nəfəs alırıq, iki nəfəs veririk. Nəfəs aldıq, onurqa rotasyon, onurqalar rahatlayır. Həm də doğumdan sonra süd vermə prosesi çox asanlaşır. Duruş düzəlir, nəfəs aldıq və buradan yuxarı tərəf uzanırıq. Sanki barmaq uclarımızdan bizim nəsə yuxarı çəkirmiş kimi uzanırıq yuxarı. Nəfəs aldıq, verdik. Boş-boş bu şəkildə etsək, bu bir işə yaramaz. Yuxarı tərəf uzanırıq, sanki yuxarıdan bizi bir rezin tabana tərəf çəkir. Son iki, son və burada qalırıq,
yuxarı tərəf uzanırıq, uzanırıq, uzanırıq. Burada onurqa bölgəsində bir yanma hiss edirik. Nəfəs alıb, nəfəs verərkən onurqanın isinməsini hiss edirik. Bəli, rahatlanır. Hə, rahatlayırıq. Nə gözəl. Nə gözəl göstərdin qız. Həvəsə düşdüm. Sabahdan məşqə gələcəm yanına. Təşəkkür edirik. Hər kəs həvəsə düşür. Sonra buradan yenə davam eləyir. Bəli, bəli. Buradan bu şəkildə buna pişik pozisiyonu deyirik. Nəfəs aldıq. Nəfəs verərkən bu şəkildə nəfəs aldıq. 8-10 dəfə. Sayıq. 8-10 dəfə bu şəkildə bədənimizi buradan yenə bu şəkildə uşağı əzmədən onurqanı yuxarı tərəf çəkirik. Nəfəs verərkən yavaşca rahatlayırıq. Təbii ki, topun üstündə hamilələr üçün çox önəmli hərəkətlərimiz var. Zamanımız az olduğundan hamısını göstərə bilmirik. Və biraz sonra mən hamiləlikdən sonra yaranmış o yağlardan, o qarın formasına necə qurtulacaq, onu göstərəcək. Onu da göstərəcək, çünki o ən önəmli tərəfidir. Hər birimizin yaşadığı problemdir. Evladım dünyaya gəldi, indi qarnım necə edim ki, kiçilsin. Əgər məncini düzgün seçirsinizsə, idmanı düzgün edirsinizsə, çox kiçik bir ayrıntılar var. Onları düzgün seçirsinizsə, çox qısa bir zamanda bədən formasınıza yenidən və daha gözəlinə qovuşmanız... Təbii ki, daha gözəlini bərpa etmək mümkündür. Hər şey biz insanlar üçündür bu həyatda. Çox gözəl doğru. Və təbii ki, hər şeyin də gözəl xanımlarımız üçündür. Çünki bu dünyaya evlad gətirmək kimi böyük bir məsuliyyət sizin çiyinlərinizin üzərinə verilib, bizim çiyinlərimizə həvalə olunub. Və qadına görə də qadınlarımızı düşündü. Bəhanəniz olmasın, evdə çatdıra bilmirəm, evdən çıxa bilmirəm, icazəm yoxdur, yer tanımıram, şəhər bilmirəm və yaxud da nə bilim ki, izin vermirlər. Bizə baxıb evdə eləyəcəksiniz, sizə həsəd aparacaqlar həqiqətən də. Və qeyimimizlə maraqlamaq istəyirəm. Günəy xanım, sizə təşəkkür edirəm. Buyurun yerinizə. Mən şəlaləm görüm nələr eləyim. Nə edəmsən? Göstər bizə şəlaləm. Baxın. Bu ətəyi. Bir ətəyi idi. Və o ətəyin yuxarı hissəsinə, bax bu hissəsini böldüm. Çünki bu hissəsinə, yuxarı hissəsinə bax belə bir parçadan, elə bir ki, bu tonun biraz tünd variantından biserdən naxış kəsib yapışdırmışam. Yəni tam hazır, bəli, bir qolluqdur. Amma tam hazır deyil. Bunu manikinin üstündə tam göstərsəm, o zaman bizi izləyən xanımlar da tam gözəl görüntünü görə biləcəklər. Hələ düzdür, tam hazırlamamışam. Verilişimizin sonuna qədər hazır olacaq. Verilişin sonuna qədər təbii ki, hazır edəcəm. Bax, Şəlalə, nəyi söyləmək istəyirəm? Əslində, bunu xanımlarımıza da xatırladım ki, hamiləlik donları, geyimləri ümumiyyətlə sinə altından başladığı üçün daha geniş, daha rahat olması üçün ətəyin yuxarı hissəsini kəsib, büzmələr etdi və bunu siz özünüz də eləyə bilərsiniz. Yuxarı hissədən bir balaca hissəni isə sinə hissə əlavə etdi. Çiyinlik bir serli parçadan oldu. Çünki, baxın, belə geyimlər hamilə xanımları da, yəni o böyümüş olan önünü çox da çıxartmıyor. Kilosuz göstərir. Və bir də bunu da qeyd eləmək istəyərdim ki, xanımlar əyninə hamilə vaxtı hansı parçalardan geyinsə daha çox... Sən mən qulağımı eşidirsən? Yox, eşidirəm. Lale oradan özünü öldürür. Əslində, bu çox maraqlı tərəfidir. Yay-qış hamiləliyi var. Bunun üçün də xanımlarımız nədən, hansı parçaları istifadə etməlidirlər ki, həm özlərinə, sağlıqlarına, dərilərinə xeyri olsun, həm də uşaq ən azından hava salsın. Xanımlarımıza bunu tövsiyə eləyərdim ki, kətan parçalardan və bir də dartılmış maşını olan parçalardan, amma tərkibində sintetika olmağı məsləhət deyil. Pambıq məsləhətdir. Pambıq daha məsləhətdir. Çünki sintetika olan parçalarda həm tərəmələr, bunu yəqin ki, həkimlərimiz daha gözəl bilir ki, nəfəs alma, bədən orqanizmi üçün sintetikanı heç məsləhət görmürəm. Təbii ki. Kətandan olmuş parçalardan, belə deyim, kitdən olan parçalardan, təbii ki, biçimlər çox önəmlidir. Parça seçimi ilə əlavə olaraq biçimlər çox önəmlidir. Belə, gedişatı... Gedişatı izləyəcəksiniz və
sonunda təbii ki, mankenimizə qeyindirəcəyik, o qeyimi görəcəksiniz xanımlarımız. Qeyim demişkən, ginekologumuza sualım olacaq Gülzar xanıma. Əslində, bugün səhər işə gələndə nədəsə mənim qismətimdən də, vəxtimdən də bilmirəm, hər dəfə mövzumla əlaqəli bir situasiya olur, yəni bir hadisə çıxır qarşıma. Doğrudan da ondan bir qaynaq olur mənim üçün. Həqiqətən, dəfələrlə belə bir hadisə baş verib, Allah tərəfdir yəqin ki. Gələndə gördüm bir hamilə xanımı həyat yoldaşı ilə gedirdi, yol keçirdi və artıq dölün bilinir ki, çox böyümüş bir dönəmində idi, yəni 9 aya doğru belə bir dönəm idi. Xanımın geyimi məni çox narahat edirdi, təsəvvür elə, mən bu görkəmdə o qədər narahat oldum ki, dedim, ilahi görəsən o necə gəzir. Yəni, əslində, bu bizim çox yaralı yerimizdir, müasirlikdir, dəbdir, hamilə üçün bu satılır deyib, bəzən dar, bəzən sıxıntılı, bədənə yapışan, estetik parçalardan, qarnı sıxan, dölü sıxan, dərinin havalanmasına şərait yaratmayan geyimlərdən istifadə edirlər. Bu nə qədər ziyan eləyir? Yəni, bizim ən gözəl nəfəs alan bədənimizin bütün böyük bir hissəsi dərimizdir. Dəri ilə də evlada da təbii ki, hava gedir, qidalanır onunla. Hamilə qadın təbii materiallardan istifadə eləməlidir. Süni olmaz. Çünki həm dərisi Düz deyirsiniz, havalanmalıdır. Yəni, hava almalıdır. Bəli. Həm də dar paltar giyinmək olmaz, çünki həm qan dövranı pozulur, tonus yaradır, tonus isə uşağı inkişafın ləngidir. Hündür daban giyinmək olmaz, o da tonus yaradır, onurğa sütuna təsir göstərir, naqruska. Ona görə hamilə qadın yastı daban giyinməlidir, boş sərbəst paltar. Həm təbii materialdan olan. Məsələn, biz bayaq söylədik, kətan, pambıq, hansı ki, hər birimizin bildiyimiz və hamının evində mütləq ki, bir köynəyi, bir paltarı var o materialdan, maçın dediyimiz. Yəni, belə geyimlərə. Görüntü baxımından da həm kənardakilərə, həm özümüzü narahat etməsin. Yəni, heç Azərbaycana yaraşmayan, Azərbaycan xanımla biz efir məkanda hərdən geyimlərimizə söz söhbət elə, hamilə xanımın o geyimi mən o qədər narahat etdi. Düşündüm ki, necə gəzir bu belə? Dedim, hər halda yoldaşı yanındadır, yəqin ki, izni var, icazəsi var. Yəni, kənardan görəndə həm belə kənardan gözəl görünür. Təbii ki, gözəl görünür. İnanın, bütün o hamiləliyin dadını, ləzzətini pozmuşdu o geyim. Ona görə də dar geyim. Bir dənə söz deyim, üzr istəyirəm, mən o vəziyyətində olanda, yəni çox gözə çarpa dərəcədə olmuram. Ancaq inanın ki, o ayları o qədər səbirsizlə gözləyirəm ki, yəni özümdə istərsən utanıram. Yəni, insan nə bilim, bəlkə də bir... Yəni, siz deyirsiniz ki, o vəziyyətini nümayiş elətdirir. Amma qadın utanmalıdır ki, yəni biz utanmalıdır deyəni necə? Haradasa bir az görüntüvü dəyişirsən. Necə ana olmaqdan utanmalıdır? Yox, elə o məna ilə deyirəm. Görüntü itibarı ilə, yəni bunu... Yəni, məclisdə, ortalıqda olmaqdan, gör keçməkdən bu mənada demək istəyir, Aygül. Daha yaxşı olar. Yoxsa hələ bir qabarıq şəkildə bunu şirt göstərdik ki, hə, mən buyum. Əsizə, həqiqətən, ana olmaqdan utanmaq düzgün deyil və o dönəmdən utanmaq düzgün deyil və bunun üçün hər bir şərait yaradılır. Yəni, o məna ilə demirəm. Bunu geyimi, başqasını geyinə bilər. Elə bir şey geyinmək lazımdır ki, kənardan baxan da ona ləzzət eləməlidir. Sonda olanlar həvəsə düşsün. Çox gözəl. Yəni, insan yoxsa utanar elə geyim geyinməkdir. Bayaq biz bir gözəl bir söz dedik, onu əslində psixologumuz dedi. Amma nə dedi, reklamlardan sonra deyəcək. Baxdıqca Baxlanatma kanalında qadına görə baxırsınız və baxmağa da davam edin. Reklamlardan sonra biz mətbəxtdən salamlayırıq sizi, bizə yeni qoşulanlar. Bugün doğum prosesindən, hamiləlikdən danışırıq. Mətbəximizdə çox dadlı, ləzzətli təamlar bişir ki, elə siz bu dönəmdə də ləzzətlə dada bilərsiniz bu yeməkləri, amma necə hazırlayacaq? Onu bizə ustamız Ağa Natiq bəy deyəcək. Buyurun, usta, nə inədiniz, necə pişirdiniz? Qeyd elədiyimiz kimi salatdan başlayaq. Salatı bu qadada pomidorun və xiyarın içinin ətli hissəsini çıxartdım. Ətli hissəsini çıxartdım. Kənarlarına doğru, su olmasın. Bəli, xiyarın da pomidorun. Mən də salatlara belə doğramağı sevirəm, çünki sonra su salır, dadı qarışır. Ondan sonra can ətini bu uzun sov, uzun sov da belə doğrayırıq. Elə formada böyük olmağı naraçılıq yaratmaz ki? Yox, hələ bu bənənsinət də, yəni ki, bunu belə görmüşüb. Həmişə qaydası bu da. Bunu belə doğrayandan sonra bunu tavada... Can ətini də bu formada... Bəli, zeytun yağında limon suyu azacıq qorulandan sonra, biraz qorulandan sonra limon suyu vururuq.
Zeytun yağında qovurduz, yəni başqa bitki yağında qovura bilərlər də? Olmayandan sonra əlbəttə ki, qovurmaq olaq. Və yaxud da kərə yağı birdən yiyərlər. Yox, kərə yağı yox, qarğıdalı yağında olar. Günə baxan yağı biraz qoxusu var. Hə, sevməm. Amma qarğıdalı yağında istifadə edəmək olar. Çox gözəl. Can ətini barmaq varı deyirlər, saman varı deyirlər. Bax, bu formada doğradıq, yəni biraz uzun formada qızartdıq bitki yağında. Pomidoru da, xiyarı da eyni qaydada. Uzun sof yenə də, yalnız hissələrini, bax, gördünüz kimi burada xiyarların və pomidorların qabıq hissələrini içini çıxardıq, belə doğradıq və sonra nə edirik? Hazır eləyici, bu salatın birinci hissəsidir. Amma yeməyimiz... Hələ tam hazır deyil o. Tam hazırdır. Yeməyimiz hazırdır mı? Yeməyimizin də hazır olmasına bir dəqiqələr qalıb. Burada soğanı, belə deyək, çəkilmiş soğanı, o daha yaxşıdır. Həm o su salıb, daha yaxşıdır. O qorur. Hə, məsələn, mən ona baxdım ki, siz çəkilmiş ət deyil, yəni farş ət deyildi. Yox, yox, soğan. Tikələnmiş döş ətləri idi, toyuq və göbələkdir. Bəli. Amma soğanı çəkmişdiniz. Mən çəkmişdim ki, o biz püref halında olanda daha gözəl olur. Bir bax ki... Daha çox sok olsun deyilə. Kimsə soğanı sevməyə bilər, amma burada soğan bilinmir. Aha, yəni gözə görünmür. Dadı olacaq, görməyəcəksiniz. İndi bu hazırdır. İndi başqa bir tava gətirir. Başqa bir tava gətirir. Bunda yağı qızdırandan sonra qaymağı. Tükən marketlərdə satırlar. Adi qaymaq? Bəli, qaymaq yağa düşəndən sonra onu göstərəcək. Yağ tökəcəksiniz, sonra qaymağı tökəcəksiniz. Biraz yağ qızsın, yağ qızandan sonra qaymağı əlavə edəcək. Qaymaq yağa düşəndən sonra hazırladığımız padlibanı yağda qoracaq, bir damcı duz istiyoruz, sarı kök də azıcıq, sarı kök fırıcıq və sonra hazır olur. Nə güzəl. Əslində, mən belə yeməklərə qaymaq qatanda onu yağda qovurma filan eləmirdim o sizin kimi, amma çox gözəl bir maraqlı gəldi mənə. Yağ lazımdır, yağ lazımdır. Çünki bu qaymaqla sürmə verə bilər. O qaymaqdan da qaymağa fərq var. Hə, onu düz deyirsiniz. Üç növü var, dörd növü var, səhv eləmirəm. Amma yağa düşəndə çürümə olmur. Hə, çürümə olmur. Nə gözəl. Bax, bu sirri də öyrəndik biz Ağanəti qustamızdan ki, qaymaq istifadə edəcək sizə yeməklərinizə. Onu öncədən dağ yağda bir balaca yağa salırsınız, qovururan formada, yəni ki, bir balaca yağlansın, onu da çürümür qaymaq xanımlar, bunu da qeyd edin, bu da sirri idi. Və biz davam edirik, siz də işinizə davam edin, sırada sujetimiz var. Çox maraqlı bir sujet gələcək ekranlarınıza, öyrənəcəksiniz, biləcəksiniz, ATV-nin ən baxımlı xəbər aparıcısı, xanım aparıcımız Lalə Azərtaş. Lalə Azərtaş danışacaq, təbii ki, mövzumuzla əlaqəli analıq mövzusundan, hamiləlik dönəmindən və bütün bu prosesləri necə keçirdi, nələrlə rastlaşdı. Əgər sizə maraqlıdırsa, sujetimizə diqqətinizi yetirin. Analıq nə qədər gözəl bir duyğudursa, qadın üçün bədən quruluşu da bir o qədər önəmlidir. Sevimli aparıcımız Lalə Azərtaş da elə xanımlardandır ki, hamiləlik onu qorxutmadı. Bunu biz yox, özü deyir. Bu elə bir hissdir ki, bunun qarşısında insanı heç nə qorxutmamalıdır, qorxuda da bilməz. Hansı his məhz hamilə olmaq hissindən ötə ola bilər? Bu dadı iki dəfə yaşamışam və əminəm ki, ondan gücdür və onun qarşısına keçə biləcək heç bir hiss ola bilməz. İnsan özünə güvənirsə, iradəsi varsa, onu aldığı kimi də geri verəcək. Uşaqların qayğısı və daima formada qalmağı tələb edən peşə. İki məsuliyyətli işi balanslaşdırmağı necə bacarırsınız? İki uşaq, insan bilirsiniz necədir. Yenə deyirəm, hətta ən çətin hesablamalar belə qadına görədir. Yetər ki, qadın istəsin və sevsin. Bəzi xanımlar sabahdan dietaya başlayıram deyib, lakin pəhrizi yarıda saxlayırlar. Belə hallar sizdə də baş veribmi? Xanımlara quzu kəsim, onlar yaxşıdır sabahdan başlayır. Mən hər gələn birinci gündən başlayıram, bazar ertəsindən. Artıq məni görəndə deyirlər, bugün ye, bazar ertəsi başlayarsan. Təbii ki, bu bir zarafatdır və necə, yəni... İnsan, yenə deyirəm, yetər ki, istəyirsən, məndə çox idi o birinci günlər. Amma bir dəfə artıq özüm qərar verəndə ki, onda həmən saniyədən başladıq.
Yəni sabah özümüzü aldatmaq üçün götürdüyümüz bir söz, sabah Allah sabahı bitmir. İki uşaq anası Lalə Azərtaşın hamiləlikdən qalan kilolarından azad olması çoxlarının ona həsəd aparmağına səbəb oldu. Bu nəticəyə necə nail ola bildiniz? Nənələr, bunu ye, uşağın saçı daha gür olacaq, bunu ye, dişləri möhkəm olacaq, bunu iç ki, qoy boyu uzun olsun. Deyə, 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 gözümüz açanda nə görürük? Artıq yetərincə əlavə kilolarımız var. Başladım səhər yürüşlərindən. Köməyimə çatan təmiz hava idi, bol su idi, qida rasyonunu böyük bir yemək boşqabından, qabından balaca bir nəlbəkiyə ötürmək idi. Təbii ki, idman mütləqdir. Məşğulam, uşağımı yatırıram, uşaqlı adamam. İndi maraqlıdır ki, mən bu uşaqla bir yerdə idman eləyirəm, yoxsa tez bircə yatsın, qaçın, başqa iş görün və yaxud da özüm yeyim, yatım düşünürəm. O artıq sizin düşüncənizə bağlıdır. Günay xanımı dəvət edib bu uşaq beşiyini ona həval etmək istəyirəm. Çünki hal-hazırda qızım mənə ekrandan görsə, məni öldürəcək, deyəcək, özü uşaq almışsan. Bəli, qucağımda əgər bir uşaq görürsə, bizdə müsibətdir, qırğındır. Günel, məni vəziyyətdən çıxar, bu sənin uşağındır. İndi, bax, uşağı dünyaya gətirmişsən və artıq kiloların var. Yenə də bəhanə eləyirsən ki, uşaq saxlayıram, heç yerə çıxa bilmirəm, evdə yemək pişir, paltar yox, uşağa bax. Ay, özü də keçir. Hə, iki uşaq anası, yəni mənim iki oğlum var. Maşallah. Və bir də deyirdim, kilolarını verib Günel. Kilolarımı vermişəm. Olub mu hamiləlikdə kilolarım? Bəli, olub. Nə qədər artımın var idi, bax, deyirəm. Harasa 78-80 kilodaydı. Mənim günümdəydi ki, bax səndə. Yəni ki, heç inanmazdınız ki, mən bu kiloları, yəni ki, mən özüm də inanmazdım ki, mən bu formaya düşərdim. Yəni əzim, səbir, istək hər şeyi yaratmağa imkan verir. Yəni mən bayaq söylədim, mənim üçün eynisini deyirəm. Bizdə də məsələn var, bu biraz genetik də olur, həkimimiz bilər ki, ən azından analıq həddi bulğunda olan xanımlar artıq formasını dəyişir və davamlı olaraq artıq elə gedir. Yəni o balıq əti, Azərbaycan qadınları, belə ətdi buddu. Yəni analarımızdan, nənələrimizdən qalan bir forma, hansı ki qədimdə də bəylər də deyirdi ki, ətdi buddu qadın olsun. Yəni bu artıq bizim üçün geridə qalmış fikirlərdir, stres təplikmiş fikirlərimiz deyil. Amma mən məsələn hamiləlik dönəmində sadəcə olaraq üzr istəyirəm böyüklərimizdən, çox üzr istəyirəm. Vitaminləri çox qəbul etdiyim üçün, yeməkəyə o qədər həris deyildim, yəni yeməyə o qədər bağlı bir insan deyildim. Sadəcə olaraq səhər gün orta axşam vitaminləri həddən artıq çox verildiyinə görə 75 kilo almışdım. Təsəvvür edin, 47 kilo adam 75 kilo olmuşdum. Ay, çox olmuşdum. Və bu mənim üçün zülüm idi, deyildim, bitti artıq. İndi amma belə. Amma Vüsalə, sən həmişə arıq olmuşsan, onu deyim. Yəni o təbii ki, öncəki dönəmlərdir. İnsanda bir dənə bir şey də var, deyilər ki, ağaca arıq deyirlər. Yəni, məsəl var belə bir söz. Yəni, xalq dilindən deyək. Suyumu belədir. Suyumu, sənin həmişə elə olubdur. Davam eləyək, Günel, sözləri sonra biz söhbətimizə davam eləyəcək. Buyur, Günel, necə eləyək? Artıq biz düşünək ki, yeni ana olmuşuq və körpəmizlə fitness sala getməyə, harasa getməyə imkan yoxdur, vaxtımız yoxdur. Bu şəkildə, evdə çox gözəl bir şəkildə həm körpəmizlə xoş zaman keçirmiş oluruq, həm də bədənimizi formaya salmış oluruq. Buradan əyləncəli sağlamlıq. Əyləncəli sağlamlıq. Bu şəkildə körpəmizi qarnımızın üzərində otuzdururuq. Bu şəkildə. Nəfəs aldı. O körpə də ağıllı uşaqla oturadı orada. Oturacaqdır. Oturacaq. Onun çünki marağını cəlb eləyəcək. O marağını cəlb eləyəcək. Bir açıqsan bizi də görəsən. Nəfəs aldıq. Nəfəs verərkən buradan yuxarı. Nəfəs aldıq. Yuxarı. Bunu 10 dəfə, 15 dəfə təkrar eləyirik. Və yavaşca onurqaları tək-tək-tək-tək yerə qoyuruq. Sonra buradan mədəni qarını endirmək üçün, formaya salmaq üçün bu şəkildə nəfəs aldıq, uzada da bilərik bu şəkildə, uzada da bilərik. Canlı uşaqla mən eləmişəm efirdə, durur. Canlı uşaqla eləmişəm. Ona maraqlı gəlir. Maraqlı gəlir, o baxır sənə. Nəfəs aldıq, burada mədəmizi hiss edirik. Sonra uşağı bir şəkildə tutdu. Təbii ki, bunu öncə yedizdirməmişdən qabaq olsun da daha yaxşı olar. Nəfəs aldı. Yoxsa uşaq o yediyini də gələsin. Yoxsa nəfəs aldıq. Bu şəkildə ayaqlarımızı tam qarşıya uzadırıq bu. Direkt qarın əzərlərimizi çalışdırır. Buradan sonra bu şəkildə. Bu şəkildə.
Buradan nəfəs aldı. Burada da uçustura bilərik əslində bir şəkildə. Aha, mədən üzərində. Aha. Uşağa çox maraqlı gəlir, çox diqqətin cəlb edir. Görəm bu anam neyini, nə iş görür. Anam neyini. Aygın öz uşaqlarına bələtdir, deyəsən çox da cəldilər, saxlanmıram. Burada doğumdan sonra yaranmış qarınlar üçün çox önəmli hərəkətdir. Alt qarnımız çox zor əriyən hərəkətlərdir. Bunu xüsusi vurğulamaq istəyirəm. Doğumdan sonra yığılıb qalmış qarın əsəriniz üçün ən çox xanımlarımızı narahat edən tərəf. Ən çox narahat edən. Bu hərəkət çətin bir hərəkətdir. Bunu ilk başlayan xanımlar 5 dəfədən başlaya bilərlər. Sonra yavaş-yavaş artıra bilərlər. Çünki bunu ilk başlayan 20 dənə eləməsi mümkün deyil. Amma düzgün eləsin. Burada dizləri bu şəkildə qıra bilərlər. Uşağı bəs qırağa qoyub eləmək olmaz. Uşaq burada ona daha rahat olur. Yox, yəni uşaq durub da oturub baxır. Oturub baxırsa nə gözəl, amma bəzən oturub baxmır axı. Yox, məsələn, yatıb. Uşaq yatanda yəni eləyə bilər. Yatanda sözsüz ki, elə. Yəni siz onu demək istəyirəm ki... Amma burada yaxşı olur ki, uşaqla zaman keçirdirsən. Yəni o qoxusunu hiss edir və təsəvvür elə ki, anam mənlə oynayır. Eyni zamanda da ananın evladı. O elə bilir ki, sən onunla oynayırsan, amma eyni zamanda sən zamanı dəyərləndirərək... Təbii ki, ananın evladından tələbi, yeganə tələbi həm olur ki, həm onun başını qatır, həm də mən səni dünyaya gətirmişim, sən də kömək elə, mən özümü qaydaya salam. Buradan bu şəkildə bu hərəkət... Müştərək həyatda, uşaqlarımıza da bunu öyrətməliyik təbii ki. Bu hərəkət yenə alt qarnımız üçündür, çox gözəldir. Onurqada problem olanlar təbii ki, yenə bunu... Bu çətin hərəkətdir, amma ən gözəl kömək edən hərəkətdir. Bəli, bəli. 20 gündə fərqi hiss edirlər hər gün, 20-23 dəfə edərlərsə 20 gündə fərqi hiss edirlər. Nə gözəl, çox az vaxtımız var, istəyirəm ki, bir arabayılayı da göstərək, mən necə bayaq uşağı yatırırdım. Elə şəraitdə uşağını yatıran, hətta gəzən, parka çıxaran və yaxud da çana xanımlarımız var, ev şəraitində edənlər var. O şəraitdə xanımlarımıza necə kömək eləyə bilərik? Diqqətiniz Günel xanım da olsun, hal-hazırda əziz xanımlarımız qadına görə olaraq sizin üçün təşkil etmişik bunu. Praktik olsun, hər şeyi burada göstəririk yerli yerində. Məsələn, uşağı qoyduq. Uşağı yerlədə-yerlədə idman edə bilərik. Bu şəkildə. Ayağımızı yerləşdirdik. Vay, mənim qızım yatanda məni görməsəydi, yatmırdı. Bu şəkildə. Burada qarın kaslar çox gözəl çalışır bu şəkildə. Sonra buradan tutduq, bunu eləyə bilərik. Bir güllə elə ki, doşan vurursunuz. Həm uşaq yatır, həm sizi idman edir. Sonra, məsələn, əgər körpə ananı görməsə, yatmırsa, buradan bu şəkildə tuturuq. Məsələn, bunu da eləyə bilərik. Bunu. Bu şəkildə. Qədər. Yəni, körpə də artıq yatdı. Çox gözəl, təşəkkür edirik, artıq yatdı, səs çıxarmayaq. Anamız da gözəl formada. Yatdı. Gəlin, artıq idmanımızı eləmiş olduq. Çox gözəl. Buyurun yanımıza və mən nə söyləmək istəyirəm. Bu yaxınlarda izləmişdim, sadəcə olaraq, səhv etmirəmsə, Instagram səhifəsində bir az hissəsi paylaşılmışdı. Sonradan yenidən daxil olub izlədim linki və çox xoşuma gəldi. Əslində, dedim ki, inanmıram ki, bizdə hansısa qadın bunu dəyərləndirəm. Adi döşəməni silərkən, dolabların tozunu silərkən belə xanım idman hərəkətləri ilə uşaq da orada oynayır. Uşağın oyuncaqlarını yığmaq belə bizim üçün idman hərəkətidir. O qədər gözəl edirdi ki, mən həvəsə düşdüm. Bu da ona irəli gəlir ki, Vüsalə, hər şey insan özündən asılıdır. Yəni, istək çox oyuncaqlıyım. Uşaqlarımızı gəzdirərkən belə adi özümüz yürüyüş edirik və ya uşaqla gəzirik uşaq arabasında. Qarnımızı içəri çəkib, yeridiyimizdə belə qarın əzələrimiz çalışır. Bir də qarnımızı içəri çəkmək çox önəmlidir. Qarnımızı içəri çəkərsək, o qarın bir daha çölə çıxmaz. Çünki bədən ona alışır, qarın artıq içəri çəkilməyə alışır. Orada özünə yer edir. Bəli, orada özünə yer edir. Artıq sən qarını buraxaraq gəzə bilmirsən. Artıq o sənə yük kimi gələcək. Öncəliklə, xanımlar, fərqi yoxdur. İdman edərkən çox önəmlidir və idman etməzdən kənarda da yatarkən, qalxarkən, yeriyərkən, pilərkən, çıxarkən qarınlarını içəri çəksinlər. Bədənlərinə bunu alışdırsınlar. Çox gözəl. O zaman onlarda qarın problemi olmayacaq. Əslində, mən bir şey söyləmək istəyirəm. Bizim sənət adamları da olsun, ümumi tanımış insanlar da olsun, xanımlar da, hətta bəylər də bu idmana başlayanda biraz gəlirlər ki, artıq çəki atmışam, biraz da özlərini belə sıxıb dayanırlar və bizdə zarafatca hər kəs bir-birinə deyir ki, qarnımı çəkimsən də, bilirəm. Deməli, bu artıq olmalıymış ki, o bədən formaya siz öyrəşdirəsiniz, alışdırasınız. Bəli, ginekoloqumuza bir sualım var, Güzar xanım. Məsələn, vaxtı gözləmədən, bilmədən, həkim muayenəsindən keçmədən idmana başlayarıq.
olaraqsa və yaxud da bildik-bilmədik nəyəsə bir cəsarət eləyəriksə, nə kimi fəsadlar ola bilər? Yəni, ən təhlükəli tərəfini də söyləyək ki, bizi izləyən xanımlarımız həkim müayinəsindən keçmədən başlayarlar buna. Biz səbəb olmuş olmayaq, Allah uzaq eləsin. Bəli. Əslində... Yox, hamiləliyini bilsə belə. Bilsə. Sadəcə olaraq həkim müayinəsindən keçib deyir ki, hə, göstərdilər, bunu edəcəklər, mən də durum edim. Amma nələrdən keçməlidirlər ki, sağlamdılar, sonra başlasınlar. Hamilə qadına fitness 3 aydan 3 aya qədər kritik srok sayılır. 3 aydan sonra... Təhlükəli məqam sayılır, yəni bu məqam. Təhlükəli, bəli. 3 ayından sonra, yəni ilk trimestrindən sonra fitness... Fitnessə icazə var. Aha, icazə var, amma nələri yoxlayandan sonra siz ginekolog olaraq gəlib yanınıza deyir ki, mən fitnessə getmək istəyirəm, nələri yoxluyursunuz? Ən azı... Hansı analizlər verilir, xüsusilə nə göstəricidir sizin, çünki bu olmasa gedə bilərsən? Ürək damar sistemində problem olmamalıdır, bəli, qaraciyərində problem, ağciyərində problem olmamalıdır, tonus varsa, tonusa qarşı... Yüngül hərəkətlər aldırmaq olar. Hərəkətlər naburud yaxşı olar. Çünki bayaq xanım göstərdi bəzi pozalar, tonusu daha da azaldır. Daha maraqlı məqamında söhbəti dayandırmaq istəyirəm. Reklamlardan sonra nələr məsləhətdir biləcəksiniz. Hə, qadına görə davam edir, mövzumuzu bilirsiniz, verilişimizin artıq sonuna az qalıb. Hal-hazırda bir sujet izləmək istəyəcəm sizdən, məşhurlardan biridir, bu yaxınlarda qonağımız olmuşdu, ana olmağa hazırlaşır, yəni bu dəqiqələrdə bu dönəmdədir. Nələr yaşayır, nə hisslər keçirir, sıxıntı varmı, qorxu varmı, biraz o bədən quruluşu ilə filan görək, onun öz dilindən eşitək. Lalə Nurkan cütlüyünü daima bir arada görməyə alışmışıq. Bu gözəl ailənin artıq şirin şəkər bir qızı var. Lalə xanım ikinci övladının yolunu gözləyir. Görəsən, sənətdə, ailədə həyat yoldaşını tək buraxmayan Nurkan bəy, doğuşdan sonraki zamanda necə? Ona dəstək olurmu? Tərifləmək üçün demirəm, doğrudan da mənə çox dəstək olur. Analar var ki, həyat yoldaşları işdə olur. Gəlib evdə, həm mən işdən gəlmişəm, yorğunam. Yəni, qətiyyən həyat yoldaşlarına kömək eləmirəm. Məndən çox bəlkə də evdə mən mətbəxtə olanda Nurkan uşağın tərbiyəsi ilə məşğul olur, oynayır. Bəzi xanımlar arxayındırlar ki, kilom dəyişməyəcək. Siz də subaylığınızda incə xanım olmuşsunuz. Sizdə necə? Bu əminlik hissi var idimi? Uşaqdan sonra dieta saxlamaq olmur, bəlli səbəblərə görə. Kompleks yaratmırdım özümdə. Ürəyimdə fikirləşirdim ki, bəyənim, bəyənib, alan alıb. Ona görə nədir budur? Yəqin ki, müddət keçdikcə arıqlayacağım. Elə də oldu. Düzdür, bir il müddətində mən yavaş-yavaş arıqladım, amma köhnə çəkimə düşdüm. Birinci hamiləlikdən sonra kilolarınızdan necə azad oldunuz? Biz sənət aləmdə olduğuna görə mən onsuz da hər zaman hərəkətdəyəm və iş, uşaq, su çox içirdim, yürüyüş, gün ərzində hərəkətdə olmaq. Bəlkə də o doğrudan da çox önəmlidir. Hər halda evdə otursaydım, bəlkə də çox arıqlaya bilməzdim, yəni o kiloları ata bilməzdim. Doğuş sonrası bədən quruluşu dəyişir. Bəzi xanımlarda kompleks yaranır, hətta depresiyaya belə düşürlər. İkinci hamiləliyi yaşayırsınız. Qorxularınız varmı? İstər-istəməz sən nə qədər dieta saxla, nələrdənsə də qorun, uşaqdan sonra deformasiya uğruyursan və dəyişikliklər istərsəməz özünü göstərir. Amma yenə də uşağa görə hər şeyin qurban verirsən, illər keçəcək, onsuz da dəyişikliklər olacaq, uşaq oldu, olmadı. Bəzi xanımlar bədən formam dəyişəcək qorxusu ilə süd verməkdən normal doğuşdan çəkinirlər. Normal doğuş keçirmiş bir xanım kimi. Nə deyərsiniz qadınlara? Məncə ana, yəni hamilədirsə artıq, evladını düşünməlidir. Onu normal dünyaya gətirməyi düşünməlidir. Gələcəkdə bədəninin dəyişikliklərini yox. İstərsəməz o bədən dəyişəcək, yəni buradan xanımları sakitləşdirirəm, dəyişəcək, amma bir müddət sonra normaya düşəcək.
Çox gözəl, pozitiv bir sujet idi. Lalçıqa, səni də buradan salamlayıram. Sağ salamat, ikinci evladın da dünyaya gəlsin. Elifimi də buradan öpürəm çoxlu-çoxlu. Və çox gözəl bir söz dedi Lalə ki, özümü çox rahat hiss edirəm, çünki hər şey düzələcək. Bəli, hər şey düzələcək. Amma özünüzü darıxdırmayın, tələsməyin. Bir il mütləq sizə vaxt lazımdır ki, bədən quruluşunuz formaya düşsün. Düz deyirəm. Düz deyirəm. Və Sona xanım, psixologumuz buradadır. Bizim üçün bir, deyərdim ki, lövhəmizdə hamilə qadınların günlüyünü hazırladı. Gün ərzində nə etməliyik ki, həm əhval-ruhəmiz gözəl olsun, həm özümüz gümrah olaq, həm də bəbəşimizə hər şey xoş olsun. Nə edək? Əslində, biz belə bir gül şəkli çəkməliyik və 7 günə... Çoban yastığı, ramaşqamız var. Ramaşqamız var, belə deyək. Çəkməliyik ya lövhəyə, ya rəsmə. Çəkməliyik və başlamalıq günləri işarələməyə. 7 gün. Və 7 günün ilk gününü səhər açılan kimi gülümsəyərək açırıq. Və başlayırıq həmən günü səbəbsizcə gülməyə. Və həm uşağımıza... Qız yaxşı, evdə bir qaynanı qaynatını qalışsa, deyəcəklər dəli olub gəlir. Yox, əksinə, əksinə daha da gülümsəmək, daha çox pozitiv enerji vermək deməkdir. Zəhvat edirəm, təbii ki. İkinci gün, sözsüz musiqi dinləmək. Təbii ki, söz olmadan, sakit musiqi. Zəhmət olmasa biraz qaynanıza baxaq. Sözsüz musiqi dinləmək. Yəni, melodiyalar dinləyin. Bu, böyük bəstəkarlarımızın gözəl əsərləri olsa daha xoş olar. Çünki mən oxumuşam ki, bu uşağa çox gözəl təsir edir. Həddindən çox təsir edir. Bir də mümkün qədər pozitiv bir insandan ünsiyyətdə olmaq. Seçmək lazımdır. Kim mənə pozitiv bir enerji verir? Və o insandan həmən günümüzü keçiririk. Və dördüncü gün sevdiyimiz, çox sevdiyimiz bir film izləyirik. Bunların hamısını yazırıq. Çox sevdiyimiz bir film, dördüncü gün. Beşinci gün məkan. Sevdiyimiz bir məkana gedirik. Aparmasalarına qarşısın bu yazıq. Evin hansısa sevdiyimiz bir köşəsini seçirik. Və həmin köşəzə... Mən hamını fikirəşirəm də, bizdə belələrdə neyini? Çox rahat bir vəziyyət yaradırıq və heç kəs bizə dəyməsin, o məkanda olmalıyıq. Beşinci gün. Və altıncı gün ən çox sevdiyimiz yemək qrafiki qururuq. Və həmin günə ən çox sevdiyimiz yeməkləri bişiririk. Və onu yeyirik. Yeddinci gün uşaqla bağlı nə qədər məlumat varsa, uşaq doğulduqdan sonra nələr olacaq, onların hamısını öyrənməyə çalışırıq ki, uşaq doğulduqdan sonra heç bir problem yaşamayaq. Çox gözəl. Əslində, təşəkkür edirəm sizə, çünki mən bunu vurgulamaq istəyirdim ki, hamiləlik dönəmində xanımlarımız mariflənməyə üstünlük versinlər. Kitablar oxuyun bu dönəmlə bağlı. Ümumiyyətlə, yediyinizə, içdiyinizə fikir verin. İndi çox gözəl bir dövrdə yaşayırıq ki, internet vasitəsilə hər şey izləmək olur. Və hazır videolar var yerləşdirmiş. Mən bunu disk şəklində bacım mənə hədiyə etmişdi. Mən oturub izləyirdim. Adi ət çəkən maşının, şirə çəkən maşının səsi belə sizə özünüz idarə edəcəksiniz. Sizə qadağadır. Çünki uşaq çox böyük stres yaşayır onun qığıltısından, onun titrəyişindən belə. Hamilə xanımlar bacardıqları qədər uzaq olsunlar, evdə həyat yoldaşınız görsün o işləri. Və mətbəxə keçim, çünki bu şeylər də mətbəxə aiddir. Bizim mətbəximizdə də bugün bəy var. Həyat yoldaşınız bacarıb pişirirsə sizə belə gözəl tamamlar, nə xoş halınıza. Evlisizmi? Evet, Subaya. Ay, Subaydı. Bəxtəvər qızlarım baş etdi deyəcəklər ki, gedim adınızı... Ağa Natiq bəyə ailə həyatı qursaydım, bax, mənim üçün də pişirərdi deyəcəklər. Müştərilər gələcəyin. Buyurun, salatı necə hazırladın? Salatımız dekarna salatı, ispan salatı. Gördüyünüz kimi, hamısı uzun var, saman var, belə deyək. Çəngəllə də rahat götürülür. Çəngəllə də rahat götürülür. Yəni, bu... Qeyr-ayı heç nə yoxdur. Zeytun yağıdır, limon suyudur, qarğıdalıdır, konservləşdirilmiş qarğıdalı, xiyyərdir, pomidordur, bir də ki, ispanaqdır. Hə, ispanaq da qatmışsın, onu görmədim. Onu heç qovruq filan heç eləmədik ki, sadəcə... Yox, heç nə, sadəcə olaraq doğradım. Bu salat hamımız hazırdır. Bu da düyüdə hamı pişirə bilir. Yəni, adi düyüdüsüzdür. Bəli, bu da ki, onun üstündən padliyevası, toyuq göbələ qaymaqda. Artıq hazırdır. Bu da hazırdır. Nə gözəl. Bunu da çəkəndə boş qaba düyü çəkirik, üstünə də bununla çəkirik. Əla, hazırdır. Bu da çətin bir şey yoxdur. Bugün naharımız belədir. Axşama əgər siz istəyirsinizsə hazırlamaq, buyurub bizim istifadə etdiklərimizdən istifadə edərək gözəl tavaları hazırlaya bilərsiniz. Sizə təşəkkürümü bildirirəm usta. Mən də sizə təşəkkür edirəm. Vaxtımız var hələ ki və mən yollanım Şəlaləmin yanına. Çünki bizim bayaq... Nərmə nazik qızımız olan bu manikənimiz artıq haradasa 5-6 aylıq hamiləliyi bildirir. Hətta 6-7 aylıq deyərdim. Maşallahlar olsun, Şəlalə onu da düzəltdi, bəbəş də düzəltdi onun üçün, paltar da düzəltdi, əllərin qızıldı da deyirəm. Baxın, ətəkdən, bayaq göstərdiyimiz kimi adi bir yubqadan ətəkdən hazırladı belə bir gözəl ziyafət qeymik. Geyin axşam, gedi gəzməyə, get, evdə oturma. Sonra xan dedi gəzmək lazım. Hamiləliyin o zaman heç bir problemi olmaz.
Deyin, indi biraz da siz anlayış verin və davam eləyək. Əvvəldə gördüyümüz kimi xanımlar yəqin ki, bizi izlədi. Bu, adi bir ətək idi. Ətək hissəsini qaldırdım yuxarı, çünki çox böyük, uzun bir ətək idi. Ətəyin döşlə qarın hissəsinin arasına rezin kəstim və bu kəsməyə belə bir biselə parçadan naxış deyim ki, əlavə elədim. Yəni, zövqə görə? Zövqə görə, bəli. Hər ikisi də eyni bir tonda olan biselə parçadır. Baxın, görünüşdə belə bir gözəl bir giyim ərsə çıxardım. Yəqin ki, bunu izləyən xanımlarımız da bunu təkrarən edib, yəni belə bir sifarişi edə bilərlər. Çox gözəl, təşəkkür edirəm. Elə gözəl hazırlamışsan ki, onların da tamahı düşdü. Və mən vaxtımız azdır, sağollaşmaq məcburiyyətindəyəm. Amma bir cək kəlmə... Sonra danışarsınız, sonra icazə verəcəm. Nə qədər istəyirsiniz, oturun burada danışın. Vaxtımız azdır, bir cək kəlmə İnstagram səhifəsində Ukraynadan bizə yazmış tamaşaçımız var. Bütün tamaşaçılarımızı salamlayıram, çox təşəkkür edirəm. Vaxt ayırırsınız, izləyirsiniz, baxırsınız, yazırsınız. Amma bu sual çox maraqlandırdı. O biri suallar, yəni adi bir suallardır. Dedim, mən hamiləliyədə 3 aylıq hamiləlik keçirirəm və su çiçəyi keçirirəm. Bunun nə dərəcədə ziyanı var? Mən uşağıma çox qısa xahiş edirəm. İlk premiyasında biraz qoxusu var. Yəni, uşaqda inkişaf baxımında qüsur ola bilər. İnkişafdan qalma ola bilər? Bəli. Yəni, müayinədə olmamı ikinci trimestrdən sonra qorxulu deyil. Ədli cəhətdən də qüsur ola bilər uşaqda. Aha, yəni bu olduğunuz yerdə, olduğunuz məkanda, Ukraynada təbii ki, çox gözəl həkimlər də var. Həkim nəzarətində olun və biz izlədiyinizə görə dünyanın hər bir yerində olan azərbaycanlılara, ölkəmizi izləyən hamilə xanımlara, bu ayaqda olan, bu hayda olan xanımlara uğurlar arzuluyuruq. Düşünməyin ki, bədənim pozulacaq, düşünməyin ki, formam dəyişəcək, düşünməyin ki, kiminsə gözündən düşəcəm. Amma bilin ki, siz Azərbaycana yararlı olan gözəl göyçək sağlam bir evlat dünyaya gətirəcəksiniz. Sabah onun qoxusu Peyğəmbərimizin kəlamı olduğu kimi cənnət qoxusuna bərabər olanda mən həqiqətən də gözəl anayam deyib özünüzlə fəxr edəcəksiniz. Çox təşəkkür edirəm sizlə. Nə yaxşı ki, bugün gəldiniz bizimlə bərabər. Belə gözəl, pozitiv bir verilişə səbəb oldu. Minnətdaram və sizlərlə gələn həftənin bu gününə qədər sağollaşıram. Özünüzə yaxşı baxın, bütün problemləri bir kənara atıb cümə günü bu vaxtda, bu saatda məni gözləyin. Çünki bizim saatımız başlayacaq.